Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Şəkimizin düz mərkəzində gözəl evimiz satışa çıxarıldı. Macara otelin düz yanında girişdə maşın qapısı, həyətdə sanitar qovşaq. Bu bizim həyətə girişi. Burada da addenli biznes məqsədi üçün çox gözəl, əlverişli Macara otelin ətrafında biznes üçün mağazin də açmaq olar, dəyərli izləyicilər. Yəni bu başdan qeyd edim. Bu ev biznes məqsədi ilə çox gözəl evdir. Onu da qeyd edim, dəyərli izləyicilərimiz. Həyətin sağ tərəfində yenə də bağımız. Evlərə daxil oluruq. Girişdə koridorumuz. Sağda hamam otağı, sanitar qovşaq tam hazır vəziyyətdə. Solda yataq otağımız. Burada bizim geniş qonaq otağımız, plus mətbəximiz səliqəli. Burada da bizim ev kom sistemidir. Bir otağımız. Dəyərli izləyicilərimiz, bu evimiz satışa çıxarıldı. Qiymət 71 min manat. Fikri ciddi olanlara yenə də endirim olunacaq. Allah alana da, satana da xeyir versin. Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Şəkimizin düz mərkəzində gözəl evimiz satışa çıxarıldı. Macara otelin düz yanında girişdə maşın qapısı, həyətdə sanitar qovşaq. Bu bizim həyətə girişi. Burada da addenli biznes məqsədi üçün çox gözəl, əlverişli Macara otelin ətrafında biznes üçün mağazin də açmaq olar, dəyərli izləyicilər. Yəni bu başdan qeyd edim. Bu ev biznes məqsədi ilə çox gözəl evdir. Onu da qeyd edim, dəyərli izləyicilərimiz. Həyətin sağ tərəfində yenə də bağımız. Evlərə daxil oluruq. Girişdə koridorumuz. Sağda hamam otağı, sanitar qovşaq tam hazır vəziyyətdə. Solda yataq otağımız. Burada bizim geniş qonaq otağımız, plus mətbəximiz səliqəli.